Murat Hovuz rayonu Düzqırıqlı kəndidir. Gördüyünüz şəhidlər 1-ci Qarabağ müharibəsinin şəhidləridir. 1994-cü il şəhidi Bədirov Polad Fərmaylıoğlu və 1994-cü il şəhidi Azər Xasiyev. Əziz izləyicilər, çəkməkdə məqsədim odur ki, hər zaman bu şəhidlərimizin məzarlıqlarını çəkməkdə məqsədim. Hər biriniz görün, bütün aidiyyəti orqanlar görsün. Mən hər zaman çəkib paylaşanda kənd icra nümayəndəlikləriylə, belə deyək ki, elə loğru dildə deyim, davamız düşür, söhbətimiz düşür. Nəyə görə? Ona görə ki, niyə çəkib işıqlandırıram? Mənim başqa bir niyyətim yoxdur. Yəni, düzdür, şəhidimizin valideynləri yaşda ola bilər, dünyasını dəyişə bilər, bacı qardaşın imkanı olmaya bilər, bacı qardaşa hətta status belə vermirlər. Yəni, şəhiddən sonra bacı qardaş heç bir status daşımır, yalnız ata, ana, həyat yoldaş daşıyır, bunu hər kəs bilir. Onlar da, yəni, həyatda olmayanlar var, uzaqda olanlar var, imkanı olmayanlar var. Yəni, gördüyünüz göz qabağındadır bu məzarlıqların daşları. Çəkməkdə məqsədim odur ki, mən yenə də səslənirəm kənd icra nümayəndəliklərinə ki, yəni bunlara nəzarət olunsun. Belə götürəndə hər qəbristanlıqda yəni sayılə biləcək qədərdir şəhidlərimiz, elə çox da deyil. Yəni bu məzar daşlarını təmizlətmək, onları bərpa etmək mümkündür. Buradan da xahiş eləyirəm, Tovuz rayon Düzqırıqlı kənd icra nümayəndəliyinə və lazımə aidiyyəti orqanlara bu işləri nəzarətə götürün.